zəng elədim, açmadı. 4 gün idi bunlar deydi. Bizə gələsiydi. Suyu yox idi. 5 manat göndərmişdim. Dedi, nənə, bir gün gəlmə, sabah gələrsən, bir gün gələrsən. Qaxda 2005-ci il təvəllüdlü Albina Papiyaşvili bıçaqla qətl edilib. Onun 15 yaşlı qardaşı Jora Papiyaşvili şübhəli şəxs qismində saxlanılıb. Qala News xəbər verir ki, hadisə rayonun mərkəzində Cavanşir Rəhimov küçəsi F5 ünvanında qeydə alınıb. Bacı qardaşın yaxınlarının sözlərinə görə Albina və Jora Qax şəhərində kirayə yaşayıblar. Onların atası 6-7 il əvvəl elektrik cərəyanı vurması nəticəsində dünyasını dəyişib. Atanın ölümündən sonra onların anası qeyri-rəsmi nikaha daxil olub və bundan sonra ana ilə övladları arasında narazılıq yaşanıb. Qohumlar iddia edirlər ki, Albina və Joranın anası onlarla maraqlanmayıb. Uşaqlar nəzarətsiz qalıblar. Kirayə yaşadıqları evdə Albina qardaşı və sevdiyi oğlanla birgə qalıb. Bəzi vaxtlar isə həmin evə onun rəfiqəsi də gəlib. Qətlin baş verdiyi günü isə bacı və qardaş evdə tək olublar. Nəvəsinin telefona cavab vermədiyini görən nənə evə gələrək dəhşətli hadisə ilə üzləşib. Ətraflıq Qala News-un süjetində.